Hamıya salam, mən Gülyə Mexrə, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün çox asan və ləzzətli bananlı blinçik hazırlayacağım. Əgər maraqlıdırsa bizimlə qalın. Bunun üçün bizə lazım olacaq 2 ədəd banan, 2 ədəd yumurta və qızartmaq üçün isə bizə lazım olacaq duruyağ. İlk öncə bananları soyuruq. Soyduqdan isə balaca-balaca doğrayırıq. Və sonra çəngəldən yaxşı-yaxşı bananları əzirik. Sonra isə 2 ədəd yumurtanı qırıb yaxşı-yaxşı çaldırıq. Beləliklə, bananı da bu qaydada əzib pürə şəklinə gətirdik. Çaldığımız yumurtanı da bananın üzərindən əlavə edirik. Və bir yerdə qatışdırırıq. Bu qaydada. Tavanı qazın üzərinə qoyuruq və qazın temperaturunu orta xodda qoyuruq. Çox qaldırmırıq və üzərinə biraz duru yağ əlavə edirik. Şotka ilə də hər tərəfinə yayırıq. Və bir çömçə götürürük. Tavaya qoyuruq. Hər iki üzünü qızardırıq. Budur, artıq bizim bananlı blinçikimiz də hazırdır. Əsas uşaqlara yaxşıdır. Uşaqlarda bol-bol vitaminlidir. Banan da xeyirli şeydir. Səhərlər hazırlayıb verə bilərsiniz. Çox ləzzətlidir. Mənim uşaqlarım da xoşlayırlar. Belə alınır. Yəni, içərisində yeyərkən bananın dadı gəlir, tamı gəlir və çox xoşa gələn bir daddır. Məncə hazırlamalısınız. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın.